Cəlilabadda ödəmə terminalını uğurlayan şəxs saxlanılıb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Lənkəran regional qrupuna verilən məlumata görə, Cəlilabad rayonu ərazisində yerləşən marketlərdən birindən gecə saatlarında içərisində 8784 manat nağd pul olan ödəniş terminalının uğurlanması ilə bağlı polisə məlumat daxil olub. Cəlilabad rayon polis şöbəsinin əməkdaşlarının istizlərlə keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində həmin uğurluq faktına törətməkdə şübhəli bilinən rayon sakini, əvvəllər məhkum olunmuş Lütfullu Qəmbərov müəyyən edilərək saxlanılıb. Araşdırmalarla məlum olub ki, gecə saat 03 radələrində gizli yolla marketə daxil olan həmin şəxs orada qoyulmuş ödəmə terminalını başqa yerdə sındırıb, içərisindəki pulları götürmək məqsədi ilə idarə etdiyi nəqliyyat vasitəsinə qoyaraq aparıb. Aparatı cəhd edirəm, sındıram, pulu götürəm, götürə bilmədim. Marketin qapısını rabı sındırdım, açdım. Operatordan sürüyüb çıxartdım, qoydum əl arabasına, gətirdim, arxada maşınıma qoydum, Volvo maşındı, qoydum maşına, gətirdim. Görüm, səhər açılır, zaman görəcək, pulu çıxarda bilməyəcəm, apardım, gizlətdim. Sonra polislər gəldi, tapdılar. Uğurlanan ödəniş aparatı içərisindəki nağd pulla birlikdə Qəmbərovun gizlətdiyi yerdən aşkarlanaraq götürülüb. Faktla bağlı araşdırma aparlar.